Şəkidə İdman Festivalı 2022 start götürüb. Şəki Olimpiya İdman Kompleksində keçirilən tədbirdə 23 növdə 149 idmançı və 35 məşqçi iştirak edir. 6 gün davam edəcək festivalda noyabrın 14-dən 16-sına qədər idmançılar üçün əyləncəli maarifləndirici fəaliyyətlər və müxtəlif ustad dərsləri təşkil olunacaq. Bura hərbi vətənpərvərlik hazırlığı, ilkin tibbi yardım, intellektual oyunlar, film nümayişi, müxtəlif rəqs növləri, habelə rəsmi şəxslərlə görüşlər daxildir. Noyabrın 17-sindən 19-una qədər isə idmançılar şəhər mərkəzində quraşdırılan səhnədə nümunəvi çıxışlarını edəcəklər. Bəzi növlərdə izləyicilər də qüvvələrini sınaya biləcək. İlk idman festivalıdır ki, bu festivalda 200-dən çox idmançı, məşqçilər iştirak edir. Bu əsasən 14-15 yaşlı idmançılar və onların məşqçilərindən ibarət yığma komandaların 23 Olimpiya idman növü üzrə yığma komandaların üzvləridir ki, bu tədbirə qoşulublar. Qeyd edək ki, ilk dəfə Şəkidə keçirilən idman festivalı çərçivəsində şəhər ərazisində ekskursiya da təşkil ediləcək.